Necə bilirsiniz, əziz qardaşlar, Allah ismi, Allah ismi, Allah'ın ən şərəfli, ən əzəmətli ismidir. Və Allah'ın bütün ad və sifətləri qayıdır, hara? Bu ismə. Allah'ın bütün ad və sifətləri qayıdır bu ismə, Allah'ın bu adına. Bütün adları özündə, sifətləri özündə cəm edir, şamil edir. Məsələn, sən deyirsən ki, Allah rahimdir, düzdür? Allah ğafurdur, Allah kerimdir, Allah cəbbardır. Belə deyirsən, çünki bütün adlar hamısı qayıdır Allah isminə. Belə deyə bilərsən, Rahman huvallah. Məsələn, kerim Allahdır, cəbbar Allahdır. Belə deyilmir, düzdür İsmail? Nə deyilir? Allah kerimdir, belə deyilir də. Allah rəhmanı rəhimdir, Allah qaviyyundur, belə deyilir. Yəni, bütün isimlər hamısı qayıdır Allah isminə. Allahın hətta bir qrup alimlərə görə Allah ismi Allahın ən əzəmətli ismi hesab edilir. Hansı ki hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, Allahın əzəmətli ismi var, kim o isimlə çağırarsa dualarına cavab verirlər. Bir qrup alimlər, bir tayfa alimlər deyiblər ki, söhbət bu isimdən gedir. Allah ismindən gedir. Allahın deyiblər ki, ən əzəmətli ismidir. Məsələn, İbnül Arabi rahimahullah bu görüşü deyib, İmam Təhavi bu görüşü deyib və bir çox alimlər, İmam Əs-Səffərini və digərləri bu görüşü deyiblər. Lakin burada bir məqamı qeyd edim yeri gəlmişkən. Allah ismi hər hansı bir sözdən alınıb, yoxsa alınmayıb? Nə başa düşdün, Abuləziz? Yox, sən bilirsən. Nə başa düşdünüz? Allah hər hansı bir sözdən alınıb, yoxsa yox? Məsələn, misal, biz deyirik, Rəhman nədən alınıb? Rəhmət. Ğafur, hansı sifət? Məğfira. Hə? Əl-Kerim, hə, Kəram. Belə, hamısı alınıb, yəni. Hər adın daşıdığı sifət var. Alınıb, yəni. Muştaqqun deyirlər buna. Allah ismi muştaqqundu, yoxsa muştaqqun deyil. Alınıb, yoxsa alınmayıb. Yəni, Allah da nədənsə alınıb. Xeyr, bir başa özü Allah. Alınıb. Aydın da başa düşdü forman sualı. Bu çox önəmlidir, zav. Bunu bilmək lazım, deyəmi? Bunlar qeyd eləmək lazımdır. Biz deyirik ki, bu barədə alimlər geniş bəhs ediblər. Lakin, səhi olan budur ki, Allah ismi, Allah adı iləh sözündən alınıb. Allah sözünün əsli iləh kəlməsidir, ilahdır. İlah deyilir, iləh. O sözdən alınıb. İləh. Fi'al vəznindədir, fi'al. Düzdür? Məf'ul mənasındadır. Mənası da məf'uldur. Məsələn, məf'ul mənasında olanda necə olur, Abuləziz? Mə'luh. Düzdür? Mə'luh. Məsələn, ələhə, yə'ləhu, yəni əbədə, yə'budu. İləh, fi'al vəznindədir, məf'ul mənasındadır. Fi'al, iləh, məf'ul, mə'luh. Mə'luh yəni mə'bud. Mə'luh yəni mə'bud. Allah sözü hansı sözdən alınıb? İləh. İləh yəni mə'bud. Ərəblər deyir ki, məsələn, ələhə, yə'ləhu, düzdür. Əbədə, yə'budu. Bu deməkdir, emin. Mə'bud sözüdür. Mə'luh sözündən, ilah sözündən alınıb. İlah da mənası mə'luhdur. Mə'luh yəni mə'bud. Mə'bud yəni bizim dildə ibadət olunan. Deməli, Allah sözü nədən alınıb? İlah sözündən. Mənası nədir? Mə'bud. Mə'bud nədir? İbadət olunan. Deməli, Allah yəni ibadət olunan. Ona görə bütün lüğət alimləri, məsələn, Sibovey, Xəlildən, Xəlil böyük imam, lüğət imamlarından da zikr edir ki, ənə asləhu iləh deyir. Allah sözün əsli ilahdır. Həmçinin İmam Əl-Kisai, həmçinin Əl-Fərra, bunlar böyük küfə imamlarındandır, lüğət alimlərindəndir. Deyiblər ki, asləhu iləh, Allah sözün əsli ilah kəlməsidir. Və biz deyirik ki, Allah yəni ilah sözündən alınıb, məbud deməkdir. Məbud yəni ibadət olunan və Allah Cəllə Cəlaluhu tək ibadət olunmağa haqqı çatan ilahdır. Zəlikə bi ənəllaha huvəl haqq və ənəmə yəd'una min dunihi huvəl batil. Bu, o deməkdir ki, Allah haqq olan ilahdır.
ondan başqa olanlar batildir. Aydın dəxi? Deməli, xulasatul qavl. Necə oldu emin? Allah hansı sözdən alınıb? İlah sözündən. Yəni, məbud mənasında. Məbud yəni, ibadət olunan.